Aygün bəylər əslində kimdir? Gəlin daha yaxından tanıyaq. Bu kimi məlumatlar üçün kanala abunə olmağı unutmayın. Aygün Hümmətova 22 avqust 1975-ci ildə Bakıda anadan olub. İlkin musiqi təhsilini Səttar Bəhluzadə adına Mədəniyyət Sarayının musiqi məktəbində nağara sinifi üzrə alıb. 1988-ci ildə yaradılan Azərbaycan Dövlət Uşaq Filarmoniyası elə həmin ildə istedadlı uşaqların müsabiqə yolu ilə Filarmoniyaya qəbulunu keçirir və 13 yaşlı Aygün filarmoniyaya qəbul edilir. Peşəkar səhnəyə ilk gəlişi də elə bu dövrə təsadüf edir. Filarmoniyanın uşaq musiqi kollektivləri ilə böyük səhnələrdə ilk peşəkar çıxışlar, xarici ölkələrə müxtəlif şəhər və regionlarda qastrol səfərləri bu zamandan başlayır. 1995-ci ildə Şövkət Ələkbərov adına ilk peşəkar musiqi kollektivini yaradaraq geniş konsert fəaliyyətinə başlayır. Televiziya, radio, böyük dövlət tədbirləri və eləcə də artıq ardıcıl şəkildə xaricdə Azərbaycan musiqi sənətini təmsil edir. 1998-ci ildə Azərbaycan Dövlət Konservatoriyasının xanəndəlik fakültəsinə daxil olan Aygün sənət taleyində yeni səhifə açılır. Görkəmli sənətkarlar Arif Babayev, İslam Rızayev, Ağaxan Abdullayev, Elxan Müzəffərov, eləcə də Alim Qasımovda muğamın incəliklərini öyrənir. 2002-ci ildə Azərbaycan Respublikasının Prezidenti Heydər Əliyevin imzası ilə Azərbaycan Respublikasının Əməkdar Artisti Fəxri adına layiq görülür. 2005-ci ildə Özbəkistan Səmərqənd şəhərində keçirilən Beynəlxalq Folklor Festivalında Folk Muğam Trisonunun müşayiəti ilə çıxış edən Aygün, Azərbaycan Muğam Məktəbini uğurla təmsil edərək birinci mükafata layiq görülərək festivalın qalibi olur. Bu dövrdən başlayaraq 2005-2010-cu illər arası Aygün bəylər dünyanın bir çox ölkələrində keçirilən musiqi festivallarının daimi iştirakçısı kimi solo konsertlərdə çıxış edir. Fransa, İspanya, Mərakeş, ABŞ, İngiltərə, Rusiya, Türkiyə, Yunanistan, Hollandiya, Almanya, Cənubi Koreya, İsveç, Danimarka və s. Qeyd edək ki, Aygün bəylər uzun müddətdir xərçəng xəstəliyindən əziyyət çəkir. Aygün bəylərin bir qız övladı var.